Aqrar Sığorta Fondu tərəfindən Xaçmazda fermerlərlə görüş keçirildi. Tədbirdə Quba Xaçmaz İqtisadi rayonunda fəaliyyət göstərən icra, bələdiyyə nümayəndələri, fermerlər, sığorta şirkətləri və fermerlərlə birbaşa əməkdaşlıq edən qurumların təmsilçiləri, Dövlət Aqrar İnkişaf Mərkəzlərinin əməkdaşları iştirak etdilər. Tədbirdə çıxış edən Aqrar Sığorta Fondunun idarə heyətinin sədri Fuad Sadıqov bildirdi ki, görüşün keçirilməsində əsas məqsəd yerlərdə fermerlərin aqrar sığorta haqqında maarifləndirilməsi, sığorta ilə bağlı müraciətlərin vaxtında edilməsi istiqamətində birgə fəaliyyətin təşkilidir. Aqrar sığorta mexanizmi qeyri-kommersiya əsaslıdır və dövlət özəl əməkdaşlığı prinsipi üzərində qurulubdur. Niyə bunu vurğuluyuram? Ona görə ki, Aqrar Sığorta Fondunun yerlərdə xidmətləri fermerə çatdırılması məsuliyyəti, öhdəliyi sığorta şirkətlərinin üzərində durub ki, onlar vasitəçi rolunda fermerlərimizə məlumatlandırma, maarifləndirmə və xidmətlərin çatdırılmasına həyata keçirməlidir. Eyni zamanda Aqrar Sığorta Fondu mütəmadi olaraq maarifləndirmə sayəsində həyata keçirir, görüşlər təşkil edir. Eyni zamanda Dövlət Aqrar İnkişaf Mərkəzləri də fermerlərə bu barədə mütəmadi məlumat verir. Bununla yanaşı elektron kənd təsərrüfatı informat sistemində qeydiyyatdan keçmiş hər bir fermerə onların şəxs kabinetlərindən məlumatlar göndərilir. Yəni bu sahədə davamlı olaraq işlər görülür. Tədbirdə qeyd olundu ki, dövlət dəstəkli aqrar sığorta Prezident İlham Əliyevin fermerlərə xüsusi qayğısının bariz nümunəsidir. Dövlət fermerləri subsidiyalarla daim dəstəkləyir. Aqrar sığorta da bu dəstəyin davamıdır. Fermerlərin bu xidmətlərdən istifadə edə bilməsi üçün hesablanmış sığorta haqqının 50% dövlət büdcəsi hesabına ödənilir. Buna görə də hər bir fermer bu xidmətdən faydalanmalı və öz məhsullarını qorumalıdır. Ümumiyyətlə, son 40 ildə dünyada təbiət hadisələrinin, təbii fəlakətlərin sayı 400% artıbdır. Yəni, il ərzində fərz eləyək quraqlıq dünya üzrə bir 50-60 hadisələr olurdusa, artıq 400-ə yaxınlaşıb, 500-ə yaxınlaşıb, elə də seldir, qasırğadır, fırtınadır. Burada dövlətlər riskin idarə edilməsinə yanaşmasına keçid edirlər və bu məqsədlə sistemlər yaradılar, mexanizmlər yaradılar ki, Azərbaycan da bu yolla gedibdir və hökumətimiz bu mexanizmi yaradıbdır. Və burada sığorta təminatı olan fermerlərimizə təzminatlar tam şəkildə ödəniləcəkdir. Sığorta təminatı olmayan fermerlər təəssüf olsun ki, onlara təzminat ödənilməyəcəkdir və növbəti dövrlərdə biz onları bu imkandan yararlanmağa dəvət edirik ki, yəni ildən ilə aqrar sahədə fərqli nəticələrlə üzləşirik. 2 il yaxşı olur, 3-cü, 4-cü pis ola bilər. Və məhz biz fermerlərimizə qısa müddətli məsələyə baxmağa tövsiyə etmirik, uzun müddətli bir yanaşma tədbiq eləməyə tövsiyə edirik ki, yəni ildən ilə fərqli nəticələr ola bilər, hər ildə sığortalansınlar və sığortaqların 50% dövlət ödəsin ki, hadisə baş verəndə onlar normal qaydada fəaliyyətdən davam etdirə bilsinlər. Qeyd edək ki, hazırda Aqrar Sığorta Fondu tərəfindən 400 min hektar ərazi sığortalanıb və artıq 5 ay ərzində bunun 80 min hektarına müxtəlif dərəcədə ziyanlar dəyib. İlin əvvəlindən hadisələr barədə 700-dən çox müraciət daxil olub. Hazırda zərərlər ekspertlər tərəfindən qiymətləndirilir. Qiymətləndirmə işi yekunlaşdıqdan sonra sığortalı fermerlərə dəymiş zərərlər tam şəkildə ödəniləcək. Görüşdə həmçinin fermerləri maraqlandıran suallar cavablandırıldı. Bildirildi ki, bölgələrdə aqrar sığorta ilə bağlı maarifləndirmə tədbirləri bundan sonra da davam etdiriləcək.